Sevicimden kaçmışam uzak şəhərə. Burada da həsrətin gəlib dayanıb. Ətrin səpələnib bütün güllərə. Gözünün rənginə göylər boyanıb. Sənin üçün dünyada bəlkə yoxam mən. Səni sevdiyimi heç bilməyirsən. Gündüz xəyalımdan, gecə yuxumdan bir anda, bir anda çəkilməyirsən. Yüreğim, daşa dön, bu sirri saxla. Bu sevgi, bu bela hardan enibdir? Bizim taleyimiz evlə, uşaqla, hərəsi bir yana zəncirlənibdir. Ölüncə eşqinlə olacağam mən. Mən sənin ruhunda, qanında varam. Üstünü kül örtmüş bir ocağam mən. Balacı bir mehdən qaynayar yaram.